bilmə. Gözümün içinə qədər yalan deyirsən, vurun çapıya! İkinizi də göbərdəcəyəm, eşitdin? Eşitdin? Yeri, yeri! Sən müsəl bulu! Ay, it oğlu! Sandığı ki, belə bunu kimi verəcəkdi. Özünə niyə bu günə qoydun, ha? Ay, gözləməkdən gözlərimin kökü saraldı. Kim bilir başına nə iş gəlir? Bu vaxta da gələn. Yəqin bir bədbəxtlik üz veribdir. Bu qabı sudasına. Mənim yəqinin nikahında bir kələyə qurban olub bizi qoyacaq sahibsiz. Bundan sonra da digər dörd saldım zülmünə. Hamının da haqqı var. Hamının haqqı var bunun zülmlərinə vəzinə bizə zülmətsin. Thank you.
edin, gelirler. Gelir, gelirler. Allah sana şükür olsun. Hazarat. Çok razıyam ki aslan kimi dava ettiniz. Düşmanın zərbədaşınızı gördü. Her ne kimal qarət edibsiz, aparın, öz aranızda bölüşün. Şimdi gidip rahat olabilirsiniz. Bir ay bundan müqəddəm, hənuz bu yerdə qoca anam mənim qarşıma gəldi. Aslan balam, igid balam deyib məni qucaqladı, sevincindən ağladı. Amma indi, indi, yenə öz əcəlinə ölsəydi, məni bir o qədər yandırmazdı. Bir insaf tayfa, yazıq övrədə min əzab, əziyyət verib öldürdülər. Hərçəndə düşməndən bir anamın əvəzinə 100 analar, atalar, övqatlar bunu dökmüşəm. Amma yenə ürəyimi soymuyorsun. Ah, bu tayfanın qanını içməyə hazırım. Onlar mənim ürəyimə elə bir dağ çəkiblər ki, hər bir şeyi unutmuşam. Atamın yerini tutan kimi, o da gərəkdir mənim yerimi tuta. Əlbəttə, mən də gecə gündüz rahatlıq verilməyim. Bəşli, dur gəl! Mənim rəyimdən xəbər yox. İstəyir göz yaşlarını axşamdan səhərə dək tökəm. Yenə bu peşəmdən alacaq. Görəydim cəmi dünya sərtədəşdimi görəm. Cəmaat mən elə deyir, hörməti şah təhməsi eləmir. Hamı adını işləndə birləşdikdən açıq. Ağalar, şah təhməsinlə da mehriban idi ki, son vaxtlar bilmirəm nə olur. Ev yax. Bax gələr, şah təhməsi da öz zərbədəşdimizi göstərdik. Bilmirəm ayo. Ha, dayı, fikir eləmə. Bu il heç. Takıl dəhmə. Ah, fikir
Demə dayı, mənim gətirdiyim qarətdən düz bir ilmiş sənin sayanın çıxar. Bilirsən düşmənin başına nə olacaq? Bilirsən başlarına nə tufanlar atmışaq? Ay, sən niyə fəmkin olursan, eh? Sən gərək şad olasan ki, mənim kimi bacın olur. Bilmirsən mi, düşmənlər adını eşidəndə bir vəsliyidən qaçır. Padişahlar qabağında tab gətirmir, qoşunları qoyun kimi qaçırlar. Mən deyiləm mi onları dağa daşa salam? Mən deyiləm mi bu məmləkətə qan ağladan? Ha kişi, mənim kimi kömək olan da fikir eləyərim. Sən fəxr et, fəxr et. Qanın şad olsun, bəli. Dirək, aslan bərabərində çavamsan. Hah. Amma, ey. Sən ürəyində nə var, dayı? Yox. Sən nə alırsan, dayı? Ürəyində nə var, dayı? Allah qüvvət versin. Allah qüvvət versin. Dəxə, dayı. Ayy, axı, ürəyində nə var, dayı? Mən ağlamıram, oğul. Mən öz günümə ağlamıram, bu gün sabah ölüb gedəcəyəm. Mən ağladam, mən fikrə salam, vətənimizin bu qarışıq işləridir. Öyrüt olanırı. Vətənimiz əldən gedir. Torpaqlarımız, ziyarətgahlarımız qeyri tayfaların əllərinə keçir. Millətimiz günbə gün zəlil məşəqqətdə bulunur. Mən buna ağlayıram, oğul, buna ağlayıram. Nadir. Oğul, bu dünyada ad kazanmaq iki yol var. Yaxşılıqla bir də yamanlıqla. Yamanlıqla ama ad kazana bilər. Amma yaxşılıqla ad kazanmaq hər şəxsin hünəri deyil. Yaxşılıq edən şəxs nəinki öz sağlığında, hətta ölüb gedəndən sonra da dillərdə zik oluna, rəhmət də hatırlana. Vəsil olan surətdə heç yaradırmı ki, sənin kimi şücaətli yiğit bir Allah hələ öz sağlığında min cürə nalayıb sövmüşlərlə öləndən sonra da lənət vardırmı ki, senin kimi bir aslanın ömrü, gücü, hayatı, buldurlukta, kaçakçılıkta çürüsün? Vardırmı ki, insan bile bile, göre göre, öz güzel saçlarını fırç edip, yaman saçları kabul eder? De, hiç. Sən mi ki, quldur, qaçaq olan bir şəxs öz əcəli görər? Bunu ya boğazının ısıqla, ya doğuqla, ya da gözlədirlər. Quldur olan bir şəxs bu cür adabil ölümlərdən uzaq deyil. Deyim, oğul, sen ne deyim, ay? Ben seni dinliyorum. Buyur, buyur, buyur. Oh, benim ağır sözüm budur. Sen gerek bu kuldurluktan kaçakçılıktan el çekesen, aklını, gücümü, fikrini veresen, millet vatan yolunda. Torpaqlarımızı düşmənlərin elinden xilas et, koyma. Ziyarətgahlarımız, yerlerimiz, gayri tayfaların elinde kalsın. Bak,
O zaman ümit varam ki, Təhmas şahda sənin bütün təqsirlərindən keçə. Nə qalıbdır ki, mənim təqsirimdən də keçər. Necə nə qalıbdır? Həbizdən xeyli qoşun yığır. Qorasanı kürbənlərin əlindən qurtarmağa gedir. Hadi! Oh! Yubarə, yalvarıram, əlçərəm! Ay, qalq! Əl çəkmudur ruhdan, qaçaqçılıqdan. Dağılmış, yurdu itmiş, ahıdarın rək dağlayan bir millət. Sənin kimi bir aslan gözü. Durma, minlərlə mənim kimi göz yaşı tökənlər var. İlahi! Bu qan ağlayanlara kimdən imdad gözləmək? Acaba dayım da mən də əbəs yerə qan dökülmüşük. Dəxi durmaq vaxtı deyil. O qanlı yaşlar dökənlər, məndən cavab gözləsinlər. Onu mu deyirsən oğul? Hayır. And olsun yeri göy yaradana. And olsun oğlum Rıza Qulunun canına ki, bu qılınc ancaq və ancaq vətən yolunda işlənəcək. Əhsən! Əhsən oğlum, əhsən! Ürəyim biraz sakit oldu. Əhsən ol, nadir. Vətən yolunda qılınc çalmaq müqəddəs həm də savab işdir. O elə bir işdir ki, cəmi millət səndən razı qalır. Atababalarımızın sümükləri bastırılan yerləri düşmənlərin əlindən xilas edərsənsə, böyük, müqəddəs bir iş görmüş olarsan. Hayır, Allahın köməkliyi ilə, bu qılıncın hünərinə qoymaram qeyri-millət vətən torpağında baş qaldırsın. Sən o... Yaxşı, yaxşı. Gedək. Sən də yoldan gəlmişsən, biraz istirahat elə. Mən də bəzi tapşırıqlar verməliyəm. Allah! Sənə yar oldun, oğul. Acaba... Demək, atam da, mən də əbəs yerə qan tökülmüşüm. Yaxşı ki, dayım mənə ayıltdı. Yoxsa məndən sonra Rıza Qulu da nahaq yerə bu qanları tökəcəkdi. Niçin mən indiyə qədər fikir eləmirdim? Atamdan artıq ki, qaçaqlıq qulluruq eləməyəcəkdim. Bundan belə hardadır hörmətlə yad olunur. Beş, on, 15 adam atamın adı gələnlər rəhmət oxuyursa, cəmi millət o adı lənətlə xatır. Anaların göz yaşları, günahsız körpələrin ahnaləsi, qarğışı. Yox, yox, dəxi durmaq vaxtı deyil.
meşədən əl çəkirsən, hə? Doğrudur, can. Doğrudur. Mən bu gündən qaçaqçılığı, quldurluğu bilmərlə buraxıb, canımı, gücümü, vətən, millət yolunda sərf edəcəm. Lazım gəlir, zəlalətdə yaşayan millətimizi düşmənin zülmündən xilas etmək. Allah sənə çox şükür. Çox şükür ki, mənim duamı istəyəcəyəm etdi. Gecə gündüz əlim sənin dərgahında öz-özümə deyirdim. Nə vaxt canım qorxu çəkməkdən xilas olacaq. Çox şükür. Ay. Çox şükür ki, mən sənə çatdım. Yaxşı, yaxşı. Ağlama görək. Gəl, dur, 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 dur. Dur, get, rahat ol. Qoy dayım da biraz dincəlsin. Onun sözləri mənə aiddir. Allah səbəbə nicat versin. Heh. Həqiqət. Gülcahan məni çox sevir. Yazıq övrət. Axşamdan səhərə qədər ağlamaqdan saralıb quma dönübdür. Yoxsa, mən hara? Birəbil xanın qızı hara? Xülas. Gedək görək cəmaat yerindədir mi? Atamın xoşuna gələcəyim. O qoçaq adamları çox sevir. Hərçəndi quldurluğa birinci dəfə gedəcəyim. Amma yanımda o qədər nəql ediblər ki, qulaqlarım doludur. Bilmərrə qorxum yoxdur. Ürəyim belə tələsir ki, hər günüm bir il keçir. Dəqiqələrimi sanırım. Dünən qaçaqlardan biri atamın qoçaqlığından danışırdı. Deyir, vaxtı ki qorxulu davada nadir qabağa düşür, elə bil hamıya təzədən ürək verir. Deyir, qılıncını heç vaxt boş yerə çıxartmaz. Elə ki, çıxartdı, gələydi düşmənin başı yerdə olur. Deyir, elə ki, nadir qabağa düşür. Elə bil, nəhrəsindən düşmən tab gətirməyib qaçır. Ah, hanı, bir kəş mən də gedəydim. Mən də qılıncımı sıyırıb qışqırıydım. Qalxma, gəl, al, bu, tıx, hə, al, qaçma, al, bu da sənin, al, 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 al. Qorxuzdun ki, dedim görəsən nə olubdur? Qorxma, ana, heç şey yoxdur. Ay, bala, divanə tekniyə üçün qışqırırsan. Heç, ana, məşq edirəm. Deyirəm görən, atamla gedəndə necə döyüşürəm? Hara? Qaçaqçılığa. Axmaq, axmaq fikirləri başından çıxar. Qaçaqçılığa. Axı, niyə, ana? Ha? Sən mənim canım, mani olma, qoy gedir. Bir də görüm qaçaqçılığa nə üçün gedirsən? Heç, ana. İstəyirəm, mən də atam kimi ad çıxardım. Qoyarsan da, hə? Mani olmazsan ki, hə? Atan quldurluğu, qaçaqçılığı dəxi tərk etdi, dəxi getməyəcəkdi. Sən də ad çıxara bilməyəcəksən. Mən də bu gözlərə həsrət qalmayacaq. Necə yəni getməyəcək? Axı özü mənə dedi ki, yara qəsrəhəni hazır edin. İndi sən deyirsən getməyəcək. Görünür sən ağladıb. Çünki həm ki, yola çıxanda, sən ağlayırsan, indi hələ deyib ki, daha ağlamayasın. Yox, ay bala, bugünə də o fikir deyildi. Fəqət bugün fikrini dəyişibdi. Axı, nə üçün? Nəyə görə? Ay, uşaq! Bax, özü gəlir. Soruş özü desin. Gəlib sonra, oğul. Oğlum məni qorxuzdu. Evdə işlə məşğul idim, bir də görürəm biri fəryad. Qoyma, vur, tərpənmə. Çıxıb görürəm, bu tək özü qılıncla oynayır. Nə edin, oğul? Heç ədə, məşq edin. Nə məşq? Deyir, mən də atam kimi istəyirəm, at çıxaram. Ay, nə oğlum, çox oğlum. Mən də deyirəm, dəxə qaçaqçılığa getməyəcəksiniz. İndi səbəbini soruşurdu ki, sən gəl. Oğul, bilirsən, oğul.
İnsan gərək ağlı ilə, yaxşılığı ilə ad çıxarsın. İnsan gərək fərəsəti ilə ad çıxarsın. İndiyə qədər mən sənə qaçaqçılıqdan, quldurluqdan hər nə ki demişəm, özün eşitmirsən, bilmərə çıxart yadımdan. Oğul, torpaqlarımızı düşmənlər zəbd edirlər. Hətta ziyarətgahlarımıza da uzadırlar. İndən sonra lazım gəlir, qılıncını ancaq və ancaq vətən yolunda çıxardasan. Ancaq bu yolda çıxarmaq böyük səadədir. Mütlərəm, sən mənim sözlərimi anlayırsınız. İndi başa düşdüm ki, yolumda can qoymağa hazırsan. Gördüm, dedim dəxi geçməyəcəksiniz. Hə, durma oğul. Get qaçaqlara de ki, kəndin qırağında hazır olsunlar. Kəndin cəmaatına da deyinən Nadir sizi çağırır. Hamısı gəlsin. Hər kəs gəlməsə adını qeyd eləyərsin. Baş. Di durma. Sən də get. Mənə yol yeməyə hazır. Yaxşı. Dayım neyini? Yatıbdır. Hə, durğuzma, qoy hələ yatsın. Lazım gəlsə özüm durğuzam. Rızabulu məni çox istəyir. Başımı uzat. Yəni boynumu vur, yolundan çıxmaram dediyir. Bərəkallı oğul. Pərvərdigara, ömrümün axırına qədər sənin yolunda savab işlər görürəm. Bu oğlumu mənə çox görmə. Məni onun gözlərinə həsrət qoyma. Ay oğul, bilmirsiniz Nadir bizi niyə çağırır? Xəbəriniz yoxdur. Allah özü xeyrə zəlasın. Amir əlbəl. Ya Allah. Salam əleyküm. Əleyküm. Mürsel Quli, bəlkə sən biləsən, Nadir bizi niyə çağır? Bilmirəm, mənim də xəbərim yoxdur. Salam əleyküm. Əleyküm. Salam əleyküm. Əlbunu xoş gördün. Xoş gördün. Ya Allah, ya Allah. Əlbuni. Hə? Sən biləsən. Nadir bizi niyə çağır? Yəqin iş. Xeyirdir mi inşallah? Akşıca, xeyir bazdırdı. Yəqin quldurluğa getmək istəmir. İstir evdə rahat otursun, biz ona gözlük. Rəşkərar gözlük suyu kimi layaq. Bütün evimizi düşmən az mı yıxır? Bu da istəyir əlinizdə olan qanalımızı Allah açır. Əgər mənim sözümə qulaq asır. Çıxıb gedərik burda. Qoş sonra nə istəyir? Həkimlə başla. Elə bir qultur etmişsən həkimlə. Hadir gəlib eşidən, hamız oldu. Hədə, hamız oldu. Hədə, öldürə. Ölmüş. Ölmüşün dayı neyini öldürəcək? Salam mələk. Salam mələk. Salam mələk. Siz bilərsiniz, Nadir bizi niyə çağırır? Hə, niyə üçün çağırır? Xəbəriniz yoxdur. Eşi gələr, özü deyər. Hə, özü deyər, özü deyərdir. Salam mələk. Mələk. Ay o, bilmirsən, Nadir sizin yaşamadır. Yox, mən bilmirəm. Ay, Cavad xan gəlir. Ay, salam ələyküm. Salam ələyküm. Ay, salam ələyküm. Cavad xan, hoş gördün. Hoş gördü ya, hoş gördü, hoş gördü. Cavad xan, buyur eylesin. Cavad xan! Gəl. Vallahi, ne deyim? Bugün ben de bir şey bilmirəm. Amca indi gələr. Gəlsin, gəlsin. Ayşe! Ya benim Nadir gəlir. Bugünə qədər mənlə, atamla
əza vəziyyətdən, məşəhlətdən başqa bir şey görmürüz. Əvvəla sizin hamınızdan təvəqqə edirəm, mənim günahımdan keçəsiniz. İkincisi, onu məlum edirəm ki, mən bugündən qaçaqçılığı, quldurluğu bir mərrə buraxıb, canımı, gücümü vətən, millət yolunda sərf edəcəm. Ana! Allah səni bizə çox gördün! Qal ki, qal, qal. Bəsdir, nə qədər siz mənim əlimdən əzab çəkdiniz? Nə qədər mən nahaq yerə qan tökdüm? İndi, amma indi anlamışam ki, insan gərək ki, vətən, millət yolunda çalışıb, qeyrət, həmiyyət göstərsin. Elə, dayım, elə. Özünüz görürsünüz ki, düşmənlər torpaqlarımızı hər yerdən zəbt edirlər. Allah Allah, deyir. Allah Allah, əlil edir. Hətta ziyarətgahlarımıza da əl uzadırlar. Dəllərim, dəllərim, dəllərim. Əvvəlinci gedən yerim Xorasandı ki, Sistanlıları gərəkdir oradan qovaq. Sizlərdən kim istəmir ki, atababalarımızdan qalan müqəddəs yerlərimizi düşmənin zülmündən xilas eləyək. Tayin ki, bizdən sonra gələn nəsillərə bu bir dərs ola, həmişə qeyrətə gələlər, gözləri açıq. Kim istəyir ki, öz əhdini özü biçməsin? Razısınızmı? Gedir Xorasanı düşmənin zülmündən xilas etməyə. Hamı gəlsin, hər kəsin nə yararlı əsləhəsi var, özü ilə götürsün. Onu da deyirəm, kimin ki qeyrəti oyanmayıbdır, getməsin. Ümit varam mənim sözlərim əməl edərsiniz. Hazırım, məkən yolunda baş qoymam. Hara gedirsən, gidir apar. Hazırım, hazırım, hazırım. Vətən və millət yolunda qılınç çalmaq həm müqəddəs, həm də savab işdir. Bu elə bir işdir ki, cəmi millət sizdən razı qalar. Bu yolda mən sizə uğurlar arzulayıram. Cəmal, Allah sənə yar olsun. Cəmal, mən bugün sizin qarşınızda diz çökürəm. Tamam, içim. Anlaşıram ki, son damla qanıma qədər bu vətən torpağının uğrunda vuruşacaqdır. Qaf! Qaf! Qılınc vuran əlləri bağ! Nadir sağ olsun! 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 Rıza Mehdi. Sağlar müəzzəm, cənab-ı süper sağları sərdarım. Nə buyurursan? Rıza Mehdi, Şah Təhməsə göndəriləsi məşrufları yazıbsan. O barədə arxayın ola bilər. Vaxtla vaxt, təhsilən nə əhvalat olursa, Şah Təhməsin qulluğuna yazıb göndərdir. Məni narahat edən başqa şey. Bax, sağlar mövzə. Düz üç gündür. Nə gecə yatıbsın, nə gündür. Bədənə zərərdir. Həzə bəhdiyi. Axırıncı davadan sonra özümü tərlan kimi hiss edirəm. Həqiqət, dünənki dava, qabaqçı davalara bənzəməz. Yadına gəlirmi biz? Şah Təhməsin qarşısında and içdik, söz verdik ki,
canımızı, gücümüzü vətən millət yolunda sərf edəcəyik. O da mənə inandı, qoşun ixtiyarım verdi mənə. Ola bilərmi o andımdan sonra sözümə əməl eləməyim? Düşməndə güc qalmayıbdır. Bu günləri qələni alacaq. Sağlarım vəzə, qoşuna rahatlıq olacaq, yoxsa yenə davadır. Oh! Dümənki davadan sonra rahatlıq vermək olmaz. Dəmiri gələr, istisdir döyəsən. Bax gör, qoşun hazırdır. Əgər bu davalarını şah təhməz deşiribsə, çox şah. Görünür mənə ümidi çox. Yoxsa qoşunun ixtiyarını mənə verməzdir. Məni tək standların üstünə göndərməzdir. Amma yox. Hələ bir o qədər ümid eləmək olmaz. Dünən məktub yazıb ki, tez özünü İsfahana yetir. Amma xəbəri yoxdur, bilmir ki, məmləkəti hər tərəfdən tarumar eləmək istəyirlər. Hey! Sağlar müəzzəm. Qoşun hazırdır. Ha? Fəqət, siz tam tərəfdən elçi gəlibdir. Elçi? Elçi bəli. Elçi! Görəsən, fikri nədir? Qələ alınmayınca biz tərəfdən qılıncı əldən yerə qoydu, yoxdur Mirzə. Buyursun. Elçi nədir? Gərək xan özü gəlib təvəqqə eləyə ki, ondan əl çəkim. Yox! Yox! Əl çəkmə. Ancaq təvəqqə eləyə bilər ki, qoşunu əvəzlə öldürməyim, özünü öldürməyim. Ancaq belə şeylərin təvəqqəsi ola bilər. Xidməti şərifinizə səlam eləyib, Sistan xanının tərəfindən göndərilmişəm. Hop, buyuruq. Xanın xahişi budur ki, ümum xeyirdən ötürü davanı bərhəm edin. Nə şərti şurutla? Xan təvəqqə eləyir ki, layiqincə xərac versin. Qələdə oturur, dəhlik bizi. Cənab elçi. Xanımız çox əla xəyallara düşdü. Və bir də şərt eləyir ki, bundan sonra minbət sizinlə dava etməsin. Cənab elçi! Xanınızı ərz edərsiniz ki, hazır olsun. Bugün şərtnaməni yazıb göndərirəm və buyruq verirəm ki, qolu bağlı şərtnaməyə qol çəksin. Anlamıram. İnşallah bir saat keçər, anlarsınız. Görünür xanınız davada xabı qəflətdəymiş, zərbədəstimi görməyibdir. Və illa görsəydi, mənə belə təkliflər eləməzdi. İnsafdımı ki, ata-babadan qalan müqəddəs yerlərimizi zəbd eləyəsiniz və bizim gücümüz ola-ola sizin xeyrinizə olan şərtləri qəbul edək. Əgər xanınız özünün ölməyini istəmir, əgər bu haqq yerə cəmaatın qanpişan olmağını istəmir, onda gərəkdir, iki saatədək Xorasan qalasını tərk eləsin və illa anaları balasız, balaları anasız qoymaq mənim borcum olsun. İndi buyur! Görürsən, bizə nə təkliflər eləyirlər? Sərar müəzzəm, görüşür fikrinizdən xəbərdar deyirlər. Dünən davanı kəsməkdə xan özgə xəyallara düşmüşdür.
Onun xəyalları mənə yaxşı məlumdur. İstəyir vaxt qazanıb təzədən hazırlaşsın. Fəqət mən qoymaram göz açmağa. Bax göz qoşun hazırdır. Onun xəyalları mənə yaxşı məlumdur. İstəyir vaxt qazanıb təzədən hazırlaşsın. Fəqət mən qoymaram göz açmağa. İnşallah, əgər Allah yarımsa, öz məqsuduna çatır. Əfqanistandan məktub var. Aç, oxu. Süper sağlar müəzzəm, əqqanlar, şücaət və nəşidliyinizi eşitirlər. Fikrinizdən xəbərdar olublar ki, Xorasandan Əfqanistana üz qoyacaqsınız. Bu xəbər onları yaman təşvişə salıb, ciddi hazırlaşırlar. Əhd edib məclis qurdular ki, Allah yarxanı zindandan azad edib, qoşunu ona tapşırsınlar. Böyük qələlər titirməyə mübaşirdirlər. Hər tövrlə istəyirlər qarşımızı kəssinlər. Təhrici Allahyar xanın qoşunu tutmuşdur. Oradan da Fərmanabada atlı qoşun göndərib. İstəyirlər sizə arxa tərəfdən mane olsunlar. Bütün bu məlumatları sizə, sizin qulluğunuza çatdırmaqda vacib bilib, lazım görürəm. Sadık nökəriniz Şərif xan. Başımdakı fikirlərimi bu məktub büsbütün alt üst elədi Mirzəm. Hər necə olmuş olursa olsun, bugün gərək istanlılarla tutaraq. Qoşuna de, hazır olsun. Davanı başlayıram. Gedirəm şəhərə, bəlkə hamballıq eləyib bir parça çörək bunu qədər. Sən hardan gəlib hala gedirsən? Halalı sənayə. Mənim əslim Xorasandan yəmi. Allah yaxşı. İndi düz 10 ildir ki vətənimdən dərbədər düşmüşəm. Özbəylər Xorasanı yalandan sonra zindəganlıq yaman çətin oldu. Elədir. Hətta iş o elə çatdı ki, yeməyə çörək yapılmaz. Mən də iki uşağımı, övrətimi, qocanamı Xorasanda qoyub. Düşdüm şəhər və şəhər, kənd və kənd ki, çörək pulu qazanam. Axır gəlib çıxdım İravana. O vaxt İravanda Osmanlı əlində idi. Biraz
rahatlığa düşdüm. Hər nə iş oldu yapışdım, başladım işləməyə. Bu bir neçə ilin ərzində 10 tümən pul toplayıb Xorasana gedən vardı. Onunla göndərdim ki, külfətimə çatdırsın. Yolda quldurlar qabağına çıxıb pulları əlindən alırlar. Allah qalalarım. İndi gedirəm vətənə. Heç olmasa uşaqlarımı da tapam. Amma heç ümidim yoxdur. Ümidimi üzmə. İnşallah taparsan güzətim. Mən də bu sinimdə ümidimi üzmürəm. Allah Teala nadiri bizə çox görməsin. Gedib Xorasanı düşmənlərdən azad eləməyə. İnşallah güzaranımız yaxşı olacaq. Eşitmişəm əmi, eşitmişəm. Gecə gündüz ona dua et. Halbuna inanır. Allah nadiri bizə çox görməsin. Allah eləsin ki nadir qələbə ilə qayıt. İnşallah qələbə çalar. Yolçu yolda gələn, gəl gedək. Gedək əmi. Allah bizləri də salamat eləsin. Şükrətimizin yanında bizi üzü qara eləməsin. Ya Əmir Əlbəm, ya Allah. Ya Allah. Nadirdən bəs bir xəbər gəlmədi? Qıbləyə alə, gəlibdi. Nə xəbər var? Nə iş görübdü? Qıbləyə aləm sağ olsun, heç sağ. Yazmağından belə məlum olur ki, əbəs yerə o boyda qoşunun yarısını tələb edib. Bir iş də görməyib. Məli Qıbləyə aləm, Səlim xan doğru buyurur. Düzdür Qıbləyə aləm, qoşunun yarısı tələb olur. Belə şey ola bilməz. Nadir ola, bir iş də bacara bilməyə. Qıbləyə aləm, başdan gərək mənim sözümə diqqət yetirəydiniz. O quldura birdən dirəklə zor mənsəb vermək olmaz. Kim bilir indi, qoşunun başına nələr gətiribdi? Qoşun heç. Amma? Nə amma? Necə amma? Söyle görüm. Qıbləyə alə, şöhrət eləyib ərz eləyə bilmirəm. De görüm, nə olubdur? Qıbləyə alə, belə deyirlər güya nadir. Qoşunu özünə tabi eləyib. İstəyir hətta padişahlığa əl uzatsın. Necə? Yaşı ola bilməz. Bəli, Qıbləyə aləm, Səlim xan haqlıdır. Düzdür Qıbləyə aləm, mən də eşitmişəm bunu. Sən hardan bilirsən? Kim deyir bunu? Qıbləyə aləm, kərratla yazıbsız ki gəlsin. Nə üçün gəlməyir? Bundan əlavə eşidirəm xalq, qoşun. Ona böyük məhəbbət göstərir. Doğru deyirsən. Hərgah belə bir şey olmasaydı, onun hünəri nə idi ki, mənim buyruğumu əməl etməyə? Mən demişəm ki, hər əhvalatı yaz, xəbər et, amma bu vaxtda da heç bir şey yazmayıbdı. Doğrudur, bir neçə məktub göndəribdi. Amma onun sözlərinə inanmaq mı olar? Məsələn, yazır ki, sistanlıları qovlayıb Xorasanı düşmənin əlindən xilas etmişəm. Əfqanistanı alıb qanını əsir etmişəm. Məlum olur ki, Qıbləyə aləmi arxayın edir. Başındakı o yaman fikirləri istəyir birdən aşkar edə. Qıbləyə aləm, Səlim xan düz buyurur. Taxt-ı taçda gözü var onun. Bəli, Qıbləyə aləm, hətta padişahlığı ələ keçirmişsiniz. Bu saat Süleyman xanı bir qədər qoşunda göndərəsən Fıqansana. Onun hər ixtiyarını alsın. Boynunu onun gərəkdi vurduram. Onda qədər hünər olsun ki, padişahlığa uzatsın, xeyr!
Xeyr, qoymaram. Qoymaram, elə quldurlar. Taxtı tacıma əl uzadılar. Qibləyə aləm, qibləyə aləm. Onlar nədə bir elə din var ki, hamını anladar. Hökmünüzü yerinə tez yetirin, yoxsa bədbəxtlik yüz verə. Bəli, qibləyə aləm, bəli. Bəli, qibləyə aləm, hökmünüzü yubandırmayın. Durma, necə dedim? Elə də edərsən, bu saat Süleyman xanın qoşununla göndər. Baş üstə qibləyə aləm. Siz də gelin. Hər halda gərəkdir, ehtiyatda olmaq. Yüz onda, ad onda, dövlətin cəmi əyanları İşi belə qoymaq olmaz. Qadirin başı gərəkdir vurula. Sənin əsalayı qeyri-vəzirlər də bir neçə dəfə deyiblər ki, Nadirə ömür bağlamaq olmaz. Qibləyə aləm! Xəbər gəlir. Nadir şəhərin 15 ələ çılğındadır. Buyruq ver ki, şəhərə qoymasınlar. Qibləyə aləm, saat onun qabağın saxlamaq olmaz. Buyruq veriniz gəlsin, vaxt ki daxil oldu. Cavadan hökmü dərsiz boynum vursun. Yaxşı, lap yaxşı. Sən cavada deyərsən hazır olsun. Buyruq ver ki, Nadir şəhərə daxil olanda qoşunu bir ağaçlıqda qoysun. Baş üstə qibləyə aləm. Şəhərin xalqı çox da şadlıq etməsin. Baş üstə! Baş üstə! Hər nə hilə var idi, İndi padişah, məndən müqərrib bir kimsə olmadığını Nadir düşünər. Mənim əslim ha, dövlətin hər bir ixtiyarı mənim əlimdə. Nadir sədmən ki, quldur. Doğrusu. Ürəyim tab gətirmir ki, dünənki quldur. Bugün. Bugün bu tövbə şah şövkətə layiq olsun. Qoymaram! Qoymaram! Vaxtında gərəkdir iş görmək. Səlim, bu nə səsdir belə? Gələkdir, vurulsun. Qibləyə aləm, nə günahın sahibiyəm? Günahın çoxdur. Neçə aydı gedibsən, 5000 qoşun aparıbsan. Amma vaxta da heç bir şey yazmıyibsən. Bəs bundan məlum olur ki, başında qara fikirlər bəsləyirsən. Mən o başı yox etdirirəm, cəllad! Səbr edin, qibləyə aləm. Təvəqqə eləyirəm, buyurasız. Yazdığım məktubları gətirsinlər. Nə məktub? Nə məktub?
bizə mi idi? Hər nə ki olubdu, hər şəhəri çalmışıq, hamısının barəsində Mirzə Mehdi yazıbdı. Doğrudur mu Mirzə? Doğrudur. Bəli, Qibleyi aləm. Hər əhvalat olubsa, təfsilən, vaxt və vaxt. Qibleyi aləmin hüzuruna yazılıb göndərilibdir. Səlim, getir görün. Qibleyi aləm, yadınızda gəlirmi mən qoşunun qarşısında? Qibleyi aləmin qarşısında and içdim, söz verdim ki, canımı, gücümü vətən, millət yolunda sərf edəcəm. Heç ola bilərmi o andımdan sonra mən dövlətmə, padişahıma xəyanət eləyəm? Olar köhnə sözdür, insanın qəlbini bilmək olmaz. Qibleyi aləm, yalnız iki kağız alaq. Bəli, hərgah burada yazılanların hamısı doğru olsa, böyük hünərlə eləyibsiniz. Amma, Qibleyi aləm, səbəb nədir ki, mənə inanmırsınız? Və nə səbəbə gərəkdir ki, mən yalan danışam və yaxud da yazam? Təvəqqə eləyirəm, buyurasız qalan məktubları tapıb gətirsinlər. Daha da mı var? Qibleyi aləm, qeyri məktublar o qədər də lazım olmadığına görə saxlamamışam. Əhvalat fikrindədir, ya yox. Nə yazılmışdır? Bir elə lazımlı, qəribə əhvalat yox idi. Bu barədə kərratla Qibleyi aləmə ərz etmişəm. Məxfi edəcəyəm də. Qibleyi aləm, əvvəla təvəqqə eləyirəm, uyurasız, Səlim xan bütün məktubları tapıb gətirsin. İkinci, mən dövlət, millət yolunda qılınç vuran, necə ola bilər ki, dövlətim məndən gizlin sırrı ola və halın ki, bütün qoşunun ixtiyarı məndədir. Öl desəm öləllər, qal desəm qalan. Qadır! Özünə çox ümid edirsən ha. Yaman fikirləri başından daşla. Yoxsa başından özgə bir xəyallar keçir, ha? Qibleyi aləm, mənim fikrimdə vətənə rövnək verməkdən başqa bir şey yoxdur. Şahim, bunu gərəkdə unutmayasınız ki, mənim xüsusi düşmənlərim var və onların gözləri görüb xain olan ürəkləri qəbul eləmir ki, mən qaçaqçılıqdan, quldurluqdan, Qibleyi aləmin mərhəməti ilə gəlib belə bir şan şöhrətə çatam. Xülasə, indi Qibleyi aləmin buyurmağına görə mən özgə xəyallara düşmüşəm. Bəli, əgər mənim bu xəyallarım Qibleyi aləmə naxoşdur, onda buyruq verin mənim boynumu vursunlar. Amma təvəqqə eləyirəm, əvvəlcə bütün məktubları tapdırıb oxuyasınız. O zaman görərsiniz ki, mən Qibleyi aləmin huzurunda nəinki fən belə, bəlkə böyük olan mənsəbə layiq olan, mən heç, amma bu qoşu, bu sərkərdələr, bunlar aslan kimi vuruşub Cəmi Xorasan və Afqanistan mahalını zəlzəliyə gətiriblər. Bunlar göstərəni ciddiyi nəciri budumu? Bu binəvalar şad və xürrəm gəlirkən fikir edirdilər. Şahımız bizə mərhəmət eləyəcək, ənam verəcək, fəqət... Mənə nəsiyyət etmə! Gedə bilərsiniz. Siz də gedin. Ürəyimizi şad eləyəcəkdir. Ənam edəcəkdir. Yaxşı şad eləyərəm. Mən ki quldur, mənə nəsiyyət eləyir. Nə etmək? Nə etmək? Kimdən bilmək ki, həqiqət? Nadir, patişallıq fikirə düşübdür. Tapdım. Mirzə Mehdi. Mirzə Mehdi, Nadirin ən müqarrib adamlarından biridir. Onun hər bir gizli fikir olarsa,
Ne o bilər? Tələb edərəm. Qorxusundan hər nə varsa açıb deyər. Səlim xanım bura çağır. Baş. İşte Mehdi. Kıbleyi ağlar, buyruğunuz. Selim, bu saat mektubu bırakır, bu saat. Kıbleyi alem sağ olsun. Mirza Mehdi'ni. Mehdi'ni, Mirza Mehdi'ni. Bana lazımdır. Nadir onsuz, hiç yana gelebilmez. Ondan bir şey gizletmez. Birbirlerine mehabbetleri çoktu. Təəccüb. Çox təəccüb. Qibləyə aləmin huzurunda elə adamları məşirəm. Səlim, elə demə. Mehdi, ağıllı adamdır. Yaxşı qələmi var. Mən istəyirəm məxsus Nadirin barəsində onunla söhbət eləyəm. Qibləyə aləm. Tələs! Mehdini qorxutmaq gərəkdir. Yoxsa Nadirin pünhan işlərini açmaz. Nadir o çox istəyir. Bəli, qorxu başa bəladır. Onu zindana saldırıram. Yox, əbər, xoşluqla. Hər kəs xoşluqla olmadı. Onda, gücü ilə dedirdərəm. Qibləyə aləm sağ olsun. Mehdi gəlibdi. Və gəlsin. Əyləş. Səlim xan, gedə bilərsən. Mirzə Mehdi, qələmin gücdə olduğuna görə istəyirəm sənə böyük bir mənsəb verəm. Amma gərəkdir ki, dövlətə sidq ürəklə qulluq eləyəsən. Qibləyi aləmin mərhəməti üzərimdə çoxdur. Ancaq qibləyi aləm sağ olsun. Böyük mənsəbə mən özümü layiq bilmirəm. Ümidvaram ki, qələmin gücü ilə dövlətə çox mənfəət gətirəsən. Dövlətə, millətə zərər olan şeyləri təxirsiz bildirəsən ki, vaxtında qələnin əlazını tapmaq. Necəm fikrə getdin? Anlamırsan mı? Anlamadım Qibləyə aləm. Anlamırsan. Anlamırsan. Məsələn, bir şəxs padişahın canına qəsd edir. Belə bir əhvalatı lazım gəlirmi? Xəbər eləyəsən. Əlbəttə Qibləyə aləm. Yaxşı. Yaxşı. Bəs onda de görüm, Nadirin tərəfindən bir şey eşitməyibsənmi? Xeyr Qibləyə aləm. Bəlkə məqam dostluqda sənə demiş ola ki, güya fikrindən padişahlıq keçir. Qibləyə aləm, neçə ildir mən onunla bir yerdə oluram. Bir pünhan sirri, gizli sözü olmayıb ki, məndən gizləsin. Həmə vaxt, artıq dərəcədə Qibləyə aləmə məhəbbəti aşkar görünür. Dava məqamında əlində şəmşiri, şir kimi hamıdan qabaqda düşmən müqabilinə gedir. Padişahını sevməyən şəxs də bu tövr edərmi? Görünür, heç bir şey eşitmirsən. Heç bir şey görəyərdim. Səni zindana salandan sonra hamısını deyərsən, get!
Ama bizim bu söhbətimizi bir adama deyibsən. Özünü ölmüş bil. Deyirəm bəkəm, Səlim səhvdir. Yox, oğlum çətin kəsir ki, Nadirdə belə bir cürət olar. Həqiqa, o bu fikrə düşmüş olsaydı, bu tezlikdə aşkara çıxarmazdı. Səlim, mən fikrimi sənin barəndə dəyişdirdim. Dövlət işlərində səndən mənə müqərrib adam yoxdur. Özün görürsən sənə nə qədər mərhəmətim keçir. Dövlətin cəm ixtiyarını vermişəm sənə. Amma bununla belə sən istəyirsən Nadir kimi bir adamı mənə düşmən eləyəsən. Deyirsən güya Nadir istəyir, padişahlığı əlimdən alsın. Taxta özə eləşsin. Mənim heç bir dəlilim yoxdur. Mirzə Mehdi, ona müqərrib adamların biridir. Söyləyir, Nadir mənim yolumda baş qoymağa hazırdır. Qeyr məktublar, Nadir özü işarə edir. Məni yaman təşvişə salıb da, hamı o məktublar! Qıbləyi alə, o məktubların məzmunun siz bilirsiniz. O məktublarda yazılan əhvalat tamam boş şeydir. O ki qaldı Nadirin əminliyinə, şəkkim çoxdur. Qıbləyi alə, sizinlə söhbət edəndə diqqət etdinizmi, dedi? Qoşunlar, sərkərdələr hamısı mənə tabidir. Bu nə sözdür? İşarə deyilmi? Görünürsən, Nadirin xain olmağını yəqin edibsən. Yəqin! Mənə gün kimi aşkardır. Mənim məsləhətimə görə gərəkdir, Nadiri bugün zindana salalar. Qanın ki, əlaqəsi heç kimsə ilə olmasın. Əks təqdirdə qoşunu, sərkərdələri təhrik eləyər, qıbləyi aləmin üzünə ağ olsunlar. Üstad, üstad, buyruq verəsən, onu həbs eləsinlər. Bax, hələ bu saat. Qıbləyi alə, məktub. Nə məktub? Bugün gəlir. Qonşu dövlət şərtnaməmizə cavab yazır. Nə yazıbdır? Yazır ki, gərək biz Ərəz çayının sağ tərəfini onlara verək. Necə? Ərəz çayının sağ tərəfini? Elə şey ola bilməz. Qıbləyi alə, mən də bilirəm, elə bir şey ola bilməz. Amma? Nə amma? Necə amma? Çarəmiz yoxdur, gərək razı olaq. Necə? Necə çarəmiz yoxdur? Nə üçün gərək razı olaq? Qıbləyi aləm, bu saat düşmənin qabağına çıxmaq cılazı gərək 20 min qoşunumuz olaq. Bu keçən döyüşlərdən sonra o qədər qoşunu yığmaq mı olaq? Yox. Yox. Yox, mən səhv eləmişəm. Bu saat Nadiri, gərəkdir ki, hüzurumə çağırasız. Hətta ki, buyruğumu həbsə salsınlar. Əlbəttə, bilirəm, deməzsən. Mən görürəm, onsuz bu işlər başa gəlməz. Mirzə Mehdi xan, Cəfər xan, hamısı burada olsunlar. Qıbləyi alə! Vurma, buyruğuma əməl et! Nadir, Nadir bu halda dövlətin
Şunu sen de gerektir olsun. Ah, ne yaman haletti. Ne için ben Selim'e inanıp Nadir'i özüme düşmene hesap edirəm. Yok, tamamdır. Bugünden Selim'e çok da ümit etmemek. Kıble-i alem. Rıza Han. Kıble-i alem. Bu saat haber gelibdir ki düşmən İravandan keçib 30 min qoşunla torpağımıza ayaq basıb. Belə şey ola bilməz. Bəli, qibləyə aləm. Belə şey ola bilməz. Amma o xəbər vardı ki düşmən bizim şəhnaməyi qəbul etməyib. İstəyir Ərəsrənin sağ tərəfini onlara verər. Qibləyə aləm. Bu xəbəri yəqin bilib qulluğunuza gəlmişəm. Yoxsa cürət etməzdi. Artıq düşmən qoşunu torpağımıza ayaq basıb. Selim! Selim! Kıble-i alem! Selim! Bedbeht! Kıble-i alem! Ayın Selim! Selim! Ah! Kıble-i alem! Selim! Kıble-i alem! Bu saat sarrası onu bura görün! Bu ehbalatların ne için gizlidir? Mən sənin təqsirindən keçib əvvəlki ixtiyarını qaytarıram. Ümidvaram ki, bir para xəyalatdan qayıdıb vətənə, dövlətə siz qürəklə qulluq eləyəsən. Amma Rıza xan bu saat qəmgin bir xəbər gətirir. Yuya düşmən artıq torpağa ayaq qoyubdur. Ona görə vaxtı fövdə etməyib Rıza xanı Məhəmməd xanı, Cəfər xanı köməsi götürüb gedərsən düşmənin müqabilinə. Qibləyi aləmin mərhəməti mənim üzərimdə böyükdür. Mən bu vaxta dək vətənə xəyanət eləməmişəm. Qorasandan sonra Qibləyi aləmin xəbəri olmaya-olmaya İsfahana getmişəm. Əfqanistana getmişəm, yerlərini alıb, şahlarını dağa daşa salmışam. Və vaxtında Qibləyi aləmə məktub yazıb, xəbər göndərmişəm. Mən bu vaxta dək vətənə, millətə xəyanət eləməmişəm Qibləyi aləm. Amma bu xidmətlərimin müqabilində Qibləyi aləmdən nəinki bir mərtəbiyə, heç bir xoş sözə də layiq olmamışam. Mən heç. Yenə deyirəm, mən heç. Amma bu qoşun üçün, bu sərkərdələr üçün Qibləyi aləmin bir mərhəba sözü bəlkə də qüvvəti qəlb, böyük səadətdir. Mən bu vaxta dək vətənə xəyanət eləməmişəm. Amma necə ki, eşitdim Qibləyi aləm. 2 saat bundan əqdən buyruq vermişsiniz, məni həbs eləsinlər. Çox təkcəm. Səbəb. Səbəb insanın bi-insaflığı, bi-qeyrətliyi, paxıllığı. Mən hamısını bilirəm, Qibləyi aləm. Fəqət hüzurunuzda cəsarət eləyib deyirəm ki, həmişə padişahla millətin arasında olan pərdə millətin göz yaşlarına və dövlətin puç olmağına birinci səbəb olubdur. Və bu pərdə ibarət olsun vəzirlərdən, vəkillərdən ki, həmişə padişahı da, milləti də qaranlıqda saxlar. Nə padişahın millətdən, nə millətin padişahdan xəbəri olmaz. Əgər millətin zülümdən göyə qalxan ahunalə səsini padişah eşidərsə, həmin vəzirlər, vəkillər deyərlər, Qibləyi aləm, millət səni alqışlayır, alqışlayır. Öz vəzifəsini başa düşməyən, ağılsız, bacarıqsız padişah da bu sözlərə inanar və inanıb da nəhayətdə dövlətin puç olmağına və millətin göz yaşlarına səbəb olar. İndi Həzərə, bir padişah ki,
dövləti, milləti tapşıra bir insaf, bir mürvət şəxslərə, bir padişah ki, cınşan olan qoşunun qədrini bilməyə, belə padişah taxt və səltənətə layiq deyil. Əgər istəyirsiniz dövlətimiz, millətimiz hər cür nəfəsətdən xali ola, onda gərəkdir belə padişah taxt və səltənətdən xaric edilsin. Yaşasın Nadirşah! Yaşasın Nadirşah! Gülcahar,
səni ürəkdən təbrik edirəm. Təbrik. Görünür qızım, Allah Taala'nın sənə mərhəməti var. Yoxsa kim deyərdi ki, Nadir quldurluqdan gəlib şah olacaq? Məni elə bir bəladan, elə bir fəlakətdən xilas eləmişsiniz ki, ömrümün axırına kimi sizə duaçı varım. Cavad xan, siz olmasınız. Yəqin ki, viran qalmışdı. Balam Rızaqulu əldən getmişdi. Yurdumuzun sönmüş çırağını təzədən yandırdı, Cavad. Bay, bay, qal kızım, qal, qal. İnsan hər şeyə qadir. Xoş o millətin halına ki, Nadir kimi iqit arxası var. İndi gərək biz də Nadirə kömək edək. Yoxsa bəzi xəbis, vəzir, vüzara onu hiyyə salıb yoldan çıxara bilər. Gərək şah, şahlığın əmrini vəzir vüzaranı tam ixtiyarına verməsin. O zaman bizim millətimiz tərəflidə bulunar. Mən də ona görə gəldim ki, ona xeyir dua verim. Bu məsələləri başa sal. Cavad, siz əzəldən sərraf, əməli salih adamınız. Allah taladan bircə arzum var ki, sizin kimi adamları bədəməllərdən hifz eləsin. Amin, amin qızım, amin. Mən səni dübarə təbrik edirəm. Axı sən bu gündən çox arvadısan. Allah taala həmişə bu xanımanın işıqlı, həmişə xoşbəxt eləsin. Çox sağ olun, Cavad. Cavad, keçə içəri. Nadir bilsə ki, siz gəlmişsiniz, yaman sevinəcək. Gedək, gedək, qızım. Artıq 20 ildir Nadir şahıdır. Deyirəm, görəsən, elə bir vücudu məmləkət bir daha görəcək. Şərtdir, sözü düz, ürək sağ, şir ürək, aslan ürək. Vətəni sevən, millətinin yolunda can vur, sahibsizlərə sahib, kimsəsizlərə kömək edər. Yetimlərə pərvəriş verən Nadir, heyfa, heyfa ki, tez qoca. Ay zamanə, zamanə, kim deyər ki, Nadir, belə tez davada nə çəkər? Hazır davadı gələndə özgələrini göndərir. Axırıncı davadan çox təğyir tapıldı. Doğru deyirlər, söz qılıncdan kəskin olar. Naisaf şəxslərin sözləri bi-mürvət, bi-qeyrət, müftəxor xanların düxlü həsədləri Nadirə çox təsir. Bu axır zaman Nadirin əhvalı çox pərişan. Bir boş sözünü halətindən çıxır. Gör iş nə yerə gəlib çatıbdır ki, mənimlə də hirsli danışdır. Bahalır ki, mənim xatirimi çox istər. Kim bilir, bəlkə məndən də söz düzəldib deyiblər.
Mirzə Mehdi, axırıncı davanı yazıb qurtarıbsanmı? Qurtarmağa az qalıb, Kübriyə aləm. Neçə günə tamam olar? 10 gün ərzində qurtarıram, Kübriyə aləm. Yaz, yaz, tez qurtar, mənə lazımsın. Nə var? Bir para dövlət işləri var. Bir neçə qanunlar var, işləyirəm, yazasın. Əvvəla fikrim budur, iki düşməni barışdıraq. Anlamadım, bu nə ya? Adam demirəm. İki düşmən, iki məzhəb. Nədir, yoxsa yenə başa düşmədin? Bəli, indi başa düşdüm, bu nə ya? Doğrusu, sünni şiyyada işidə bilmirəm. Hər necə olmuş olursa olsun, bu iki məzhəb gərək birləşər. Nə üçün, mənfəəti nədir, orasını sonra deyəm. Doğrudur. İbni aləmin əlində hər iş asan. Amma iki məzhəbin birləşməyi çox çətindir. Mirzə Mehdi, mənim əlimdə çətin bir şey yoxdur. İnşallah öz məqsudumə çatarım. Bugün Rızaxanı göndərmişəm, Axund Molla Əli Əkbərin yanına ki, indidən başlasın cəmaata nəsiyyət etməyə. Bugün gərək də Axunddan cavab gələr. Vaxta ki, burada cəmaat hazır oldu, onda gərəkdir qonşu dövlətlərə yazaq, tayinki şərt şuruqlarını bizə məlum edələr. Allah xeyir. İkinci fikrim, gərəkdir İncil bizim dilimizə tərcümə olsun. O nə üçün qibləyə alın? Dövlətin mənfəəti üçün. Hər bir padişaha lazım gəlir, qeyri tayfaların dinini bilsin. Tayinki qeyri tayfalarla dininə müvafiq və dar olsun. Fikriniz çox gözəldir, qibli aləm. Üçüncü fikrim, mollaların ixtiyarını azaltmaq. Hesab eləmişəm, bir ildə məsidlərdən 7 milyon manat mənfəət götürülür. Bilirsən kimlər məsrəf eləyir? Deyil, qibli aləm. Mollalar, fəxudlar. Bu pul gərəkdir, dövlətin xəzinəsinə yığılsın. Zira ki, xəzinədə pul olmasa, qoşun saxlamaq olmaz. Əgər qoşun olmasa, vətən saxlamaq olmaz. Əgər vətən olmazsa, onda məkid də olmaz, bəlkə din də əldən gedər. Qibləyə aləm sağ olsun. Bəs, mollaların dolanacağı nətər olacaq? Əvvəla bu qanundan sonra hər bir tənbəl mollalığa qaçmaz. İkincisi, dinə layiq olan adamlara, İslama rəvac verən üləmalara, İslamın qeyrətini çəkən axundlara məvacib təyin edəcək. Dördüncü fikrim, yaraydı mənim padişahlığımda fəqir, sahil adam olmaya, məyər o ki, əlsiz ayaqsızlardan başqa. Bir dövlətin ki, fəqiri, sahili çox oldu, o dövlətin tez pis olmağına güman var. Xülasə, başımda bu minval fikirlər çoxdur. Ümidvaram ki, hamısı güzələr. Qibləyə aləm. Zəxan, necə oldu? Qibləyə aləm, fikrinizin hamısını bəyan etdik. Lakin... Necə yəni lakin? Qibləyə aləmin gözəl fikirləri axunda xoş gəlmədi. Xoş gəlmədi? Bəli, qibləyə aləm. Mən istəmirəm, bura çağıram. Tayin ki, mənim yanımda qorxusundan bəli deyib, gedəndən sonra yenə öz bildiyin eləyə. İndi ki, belə oldu da görüm, nə üçün xoş gəlmədi? Qibləyə aləm sağ olsun. Deyir, mən əvəm günahsam. Əgərləri bir söz bu barədə danışsam, evini qarət edərlər. Ay, bir nə var? Canından qorxmur, evindən qorxur. İndi ki, belə oldu. Gədib buyruq verərsən, salsınlar zindana. Dinə rəhmə salan mollaların pərəstarı Süleyman xan da həbs eləsinlər. Bir durma, padişahın əmrinə əməl elə. Üstə qibliyə aləm. Mirzə Mehdi, bu saat qonşu dövlətlərə yazarsan ki, xayiş eləyirəm ümumi xeyirdən ötürü iki məzhəb birləşə. Mən göstərirəm o məlum müftəxorlara. Bəli, az düşmən var
biri də mollalar. Bunların qarşısında dayanmaq mı olar? Bundan müqəddəm yenə məndən söz eşitlər. İndi artıq söz danışmaq mümkün olmaz. Amma insafən başımdakı fikirlər, nə gözəl fikirlər, nə gözəl qanunlar. Düşündükcə görürsən haqdır. Bunun çalışdığı odur ki, dinə rəxnə salmasın. Bunun istədiyi odur ki, İslam qüvvətlənsin, millət ayılsın, vətən tərəqqi etsin. Nə etməli? Bu bir tərəfdən işləri düzəldirsə, xanlardan bir neçəsi o biri tərəfdən tozur. Amma heyfa ki, onu anlamırlar. Mirzə Mehdi xan, şahın əmri yerdə yoxdur. Aferin Mirza xan, aferin. Mirzə Mehdi xan. Bəli. Qibləy aləm bizi bugün şikarə çağırır. Bəli. Gələk biz gedək. Bunun bu halətində şikarə gedərsin. Amma gərək hər qədəmlə diqqət edəsin. Allah elə eləyəydi ki, bugün şah şikarə getməyir. Olsun ki, bugün şikarə getməyir. Çünki nəhayətdə oğlası səhv. Bayaq özün də gördün. Xeyir. Necə oğlası təlx olmuş olsa, dediyi söz fikrindən çıxmaz. Yaxşısı budur ki, mən gedim. Bəlkə məni görməyə, şikar da fikrinə düşməyə. Mirzə xan. Bəli, qibləyə aləm. Necə oldu? Heç, istədim xəbər alam, qibləyə aləm bir gün şikarə təşrif aparacaqdır ya, yox? Əlbəttə, əlbəttə. Mirzə Mehdi xan, buyruq ver, hazırlaşsınlar. Baş. Bugün gərəkdir, şikar yaxşı ol. Bəli, qibləyə aləm. Səbəb? Qibləyi aləm buyurur. Qibləyi aləm buyurur. Bəli, bəli. Əgər hər işdə mənim dediklərimə bu cür əməl eləsəydiniz, çox yaxşı olardı. Məsəla, Kərratla Süleyman xana demişəm ki, sən dövlətə qulluq eləmək əvəzinə gedib bir para adamlarla boş-boş yerə vaxt keçirirsən. Xeyr, mənim sözlərim qaviyyə gedir. Elə yenə öz bildiyin eləyir. Ey, yox, indi bəlkə ağlı başına gələ. Qibləyi aləm tək olsun, şikara hazırdırlar. Gedək. Mirzə Mehdi, sən öz işində ol, o məktubu mütləq yazarsan. Gərək məktubu bugün qurtaralım. Qəribə insansın. Başı nə qədər qarışıq, fikri nə qədər dağınıq olursa, yenə dediyi söz yadından çıxır. İşlərim belə qarışıq vaxtında çox müşküldür bu iş başa gəlir. Görək Allah Taala nə istəyir. Əşhədü ənnə la iləhə illəllə. Əşhədü ənnə məhəbbət rəsul. İki məzhəbin dirləşməsi çox gözəl. Çünki ədavət bir nərlə ortalıqdan götürülər, mədəniyyət artar, hər iki millət bəslənər. Mollalara nə vacib kəsmək də mənim təsəvvürümdə yaman deyil. Paşaqdılan nə vacibləri olsa, bir para ağla gəlməz sözləri, aşkara millətin, vətənin, dövlətin zərərinə olan sözləri xalqın aralarında nəşr etməzlər. O gün mənə deyib, Mirzə, sən elə bilmə ki, mən ruhanilərə düşmənəm. Xeyr, dinə rövnəq verən mollalar canımdırlar. Dinə rəxnə salan mollalara qəti düşmənəm. Bunlar zahirdə dinpərəz, batində isə dini tarumar edirlər.
pak. Qədrini bilən yox. Mirzə Mehdi xan! Mirzə Mehdi xan! Bu nə əhvalatdır? Deyirlər, şaşkərə gedərkən yolda onu atıblar. Ola bilməz, elə necə getdi? Bəli, bu saat şəhərə qovqa düşüb. Hətta deyirlər ki... Nə deyirlər? Ha, danış! Yoxsa vəfat edir. Bəli, bəli, belə deyirlər. Aman Allah! Həmləkətin günü soldu. Günü baxdı. Baxdı qaraldı. Xan, xan, sən bəs özünü səhlak etməyin. Ola bilsin ki, bu sözlərin əsli yoxdur. Amma mən yəqin bilirdim ki, bu iş yavuqda olacaq. Görkür, siz, mən, siz, mən siz buyurdum. Vaxtı, güllə atanı heç kəs görmədi. Qibləyi aləm, vəliyyət meşəyə vurmuşdu. Lakin bir əsər tapmıyordu. Çağırın bura. Buradadır qibləyi aləm. Oğlum, bir əsər tapmadın, bir adam görmədin. Xeyr, şan oğlum. Durmayın. Bu sahibi bədbəxti tapıb bura gətirin. Durmayın. Görürsən mənlə nə tör rəftar edirlər? Görürəm Qibreyi alə. Görürəm. Məmləkətin halını sizdən sonra nəzərimə gətirirəm. Yaxşı ki, güllə atan rəhimliymiş. Qolumdan dəyibdi Mirzə. Allah xalanın xalqımıza rəhmi varmış, Qibreyi alə. Əgər bu üç nəfərdən biri tapmasa, onda bu fitnə qulların tədbiridir. Ey aləm, onların üçüncüsü vəliəhdir. Mənim oğluma da cümanım var. İndi heç kəsə ümid eləmək olmaz Mirzə. Bir neçə ay bundan müqəddəm qulağıma bir para sözlər çatıbdır. Qibləyə alamsın. Biraz bundan müqəddəm, sizin təşrifinizdən biraz müqəddəm, Məhəmməd xan burdur. Məhəmməd xan? Bəli, Məhəmməd xan. Onun sözlərindən belə məlum olur ki, onun bu işdən xəbəri var. Çağır bu saat. Hər bir padişah iki düşməndən xilas deyil. Gününü eşikrətdə keçirən, milləti zülümlərə düçar eləyən padişah öz əcəlini millətdən gözləsin. Yox, dövlətin tərəqqisinə çalışan, bu yolda yeni-yeni qanunlar icad eləyən padişah öz gülləsini müqərrib adamlarından gözləsin. Mən ümid varam ki, bu güllə millət gülləsi deyil. Qibləyi aləm, qibləyi aləm, bu nə bir zübə,
Bu nə bəladır qibləyə alə? Belə gələk olsun. Bəs sən niyə mənlə bərabər şikara getmədin? Elə bilmədim qibləyə alə. Qızım can istədi. Bəs mən şey bilmirsən mən? Nə barədir qibləyə alə? Necə yəni nə barədə? Gözlərin kördür mü? Qibləyə alə. Doğrudur. Bir şey eşitmişəm. Amma... Nə eşitmişsən? Nə eşitmişsən de bu saat? Qibləyə aləm, gərək Cibəliyə bu barədə hamıdan yaxşı bilər. Sənin sözlərindən belə çıxır ki, bu mənim oğlumun fitnəsidir. Bəli, Qibləyə aləm. Sübut! Elə bir sübutum yoxdur. Ancaq belə deyirlər. Qibləyə aləm, Qibləyə aləm, buradan çıxandan sonra Əliyyət bizə dedi ki, mən özüm gərək o bədbəxt axtarım tapam. Başına bir neçə adam cəm edib, şəhərdən kənara çıxdı. Tamah, tamah güc gətirib. Məmləkətin altın üstünə çevirtdirirəm. Daşı daş üstə qoymaram. Hamınızın boynunu bir dəqiqədə vurdururam, əgər bu saat oğlumu tapıb bura gətirməsəniz. Durmuyum! Bizə mehdi. Bizə mehdi. Düşmən mənlə bir damın altında olur. Mənim hesabıma dolanır. Mənsə gedib onu İraqda gəzirəm. Qibləyə aləm, inanmayın bunlara. Məmləkəti bədbəxt etməyin. Hamı hilələr bu xanlardandır ki, rizzara hesab olunurlar. Bunlar çox binsaf, bimürvət xalqdır. Yox, Mirzə Mehdi. Bugün gərək də onun gözlərinin ikisi də çıxa, cəmi millət də rahat ola. Bu gün gərəkdir onun gözləri bu dünyanın ışığına həsrət qala. Bu günlə mənim Rıza Qudadlı oğlum yoxdur. Bu günlə məmləkətin vəliəhdi yoxdur. Atandan artıq mı dövlətə, millətə qulluq eləyəcəydin ki, belə fikirlərə düşdün? Aparın. Aparın. Onun gözlərinin ikisini də çıxardın. Bugündən gərək bu gözlər onun sifətini görməyə. O gözlər dəxi bu dünyanın ışığını. Aparın! Şah baba, mənim gözlərimin qiyməti heç. Amma ölkəni gözsüz qoyursam. Aparın məni, şahın buyruğunu əməl ediniz. İşin həqiqəti sonra məlum olar. Devlətin evi o vaxt yıxıldı ki, sizin kimi şəxsləri mərai devlət təyin etdilər. Aparın məni! Aparın! Neçə ildir sizə xidmət edirəm. İndiyədək elə təvəqqəm olmuyor ki, qəbul etməyəsin. Axırıncı təvəqqəmdir ki, Məyələ. Vəliyyəti bədbaht etmək. İki ilin yoxdur, sən də onunla əlbir olubsan. Gidin!
yaşını qoyma, nə haqqı? 20 milyondan ötürmə dostlarım. Nadir, buyur mənim gözlərimi çıxartsınlar. Balamda təqdir yoxdur. Nadir. Belə gərək olsun. Nadir. Cinayətkar gərəkdir öz cəzasına çata. Buyur, onda 2 saat gözləsinlər. Ta ki o çıxan gözləri doyunca öpüm. Olmaz. Sən İranın adil bir padişahı. Mən bədbaxt analardan biri. Olmaz. İş təhqiq olunmağını tələb edirəm. Olmaz. Burada da ixtiyarım yoxmu? İddi. Nadir. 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 Ey ulu tanrı, ey bir olan Allah'ı, bu ne dehşetli, ne yaman babiyedir. Bundan sonra devlet nefes düzelmez, şah bu insaba ağlını itirer, devlet düşecek, bir namus, bir gayret müftefor hanların eline. Kim, kim bilir ne olur? Nahaq Rüzgülkan'ı bədbaxt etdiler. Dünən şah mənə deyirdi. Mirzə, bir səhvdir etmişəm. Bu elə bir səhvdir ki, cəmi dünya qana bata. Bu səhvi düzəltmək olmaz. İşləfkar olmuş. Rüzgülkan'ın bu işdən bilməlinə xəbəri yox imiş. Bu fəsadları törədən o xain xanlar imiş. İnsaf şahı, nahaq yerə mənim balamı gözsüz qoydular. Mən axmaq, mən ağrını itirmiş də onların sözlərinə baxıb, həqiqət, gözsüz qoydum bizə. Səbr etmək lazımdır, qibli aləm, taxtırkar cəzasına çatacaq. Ax, Mirzə, iş işdən keçibdir. Ey aləm, bu şəfəqları törədənlər məlumdur mu? Əlbəttə məlumdur. Düz 50 nəfər sözlərini bir yerə cəm eləyiblər ki, məndən sonra İranın taxtı tacı Rıza Quluya təslim olmasın. Öz məqsudlarına çatdılar Rıza. Dübley aləm, bu xainlərin adları necə məlumdur mu? Əlbəttə məlumdur, Mirzə. O gün gərək də 50-sinin də boynu vurulsun. Bax, sən də get. Mən biraz rahat olmaq istəyirəm. Perverdigarım. Ah. Ah.
rahat ola bilmirəm. Ah! Bu nə halətdir? Ah! Gözlərim torlanır. Kimsən? Kimsən? Sən kimsən? Nə istəyirsiniz məndən? Ölüm! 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 Perverdikara, ölüm mənə vacibdir, amma istəyirəm ölməzdən əvvəl göz yaşlarımla günahlarımdan mində birini yuyam. Mən gərəkdir ağlayam, gözümdən qanlı yaşlar dökəm, ondan sonra ixtiyar sənindir. Mən gərəkdir oğlum kimi dünyanın ışığına həsrət qalam. Ondan sonra əmr özünündür. Ah! Ağla gözlərim, ağla! Mənim naləmdən gərəkdir yer, göy titriyə. Ah! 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 Üzünə baxa bilmirəm. Nahaq yerə balanı əlimdən almışam. Bağışla məni, Gülcan. Bağışla. Sənə and verirəm oğlumun tökülən gözlərinə. Bağışla. Ah, Nadir, Nadir. Ana olsaydım bilərdim nələr çəkirəm. Nə etməli? Hərdən baxanda ürəyim od tutub yanır. Qiyamətəcək yanacaq. Nadir, hər gün yalvarır məni Şah babamın yanına apar. Nadir, bədbəxt özünə həsrət qoyma. Yox. Götürmə. Göstərmə. İki. Onu görsəm, ağlım başımdan çıxar. Hərdən yuxuda görəndə az qalıram. Dəli ol. Bəs eləyim. Nə çarə qılım. Hər gün yalvarır məni Şah babamın yanına apar. Bəlkə bugün sabah öldü. Mənə xeyir dua bilirsin. Xeyir dua? Ay bədbəxt. O, nə oldu? Nadir, Nadir. Nə oldu? Yenə saçdı. Yaxşı. Amma mən yuxuda olanda gətir.
eşitdik ki, gərək Nadir öldürək. Görək, elə də ola. Biraz yavaşlanış. Tərraş işdə. Tərraş olsun da bilməlidir. İndi nə tövr edək ki, tərraşı ələ alınək. Birdən razı olmadı. Mən razı edərəm. Neysə, buyur görək. Tərraş! Tərraş! Tərraş, ne görüm, bu pulu istəyirsən, ya xanlıq, ya iki nökərçilik? Vallahi, əlbəttə ki xanlıq, pul da olsa, dəxi yaxşı. Eləsə qulaq asan sesim, Nadirin başını hava gəl, bugün səfonu tahtına salacaqlar. Ondan sonra dəxi kim bilirsən, burada qalacaqsan ya yox. Olmaz mı ki, bir iş edəsən, həm xanlıq əldə edəsən, həm də ki, var dövlət. Nə iş ha? Lazım gəlir ki, onu öldürək. Nə üçün fikrə getdi? Yaxşı pul veririk, gələcəkdə xan olarsan. Çünki adam ki, bunun yerində iləşəcəkdir, bizlərə qovundur. Biz gecə vaxtı gələcəyik. Sən yalandan yoxla, qapını da açıq qoy. Vəssalam. Qapını da açıq qoyum. Arqa baxçadan bunu götür. Yaxşı, yaxşı. Mən də xirazı, mən də xirazı. Yaxşı, indi də görək Nadir harada yatır. Nadir son vaxtlar, bax bu otaqda. Bu taxtın üstündə yatır. Hərəm xaniyə getirir ki, birdən oğlu ilə rast gəlir. Çox əcəb, məsdirət, abinə nə vaxt uzanır? Ya Allah! Oğlunun əhvalatından sonra rəxtıqa bizi görməyibdir. Gəl rəxtın üstündə, gəl də bax. Baxın, bu səndən üstündə yatır. Çoxda yatmır. Gecədə neçə dəfə ayılıb, öz-özü ilə danışır. Çox əcəb, biz gedirik. Sən sabahında hazır olarsaq. Əlin üzübdür. Qoy özgəsi olsun. Bəlkə mən də xan olam. Raşid. Bəli, qibləyə aləm. Kapıları bağla. Baş üstə qibləyə aləm. Biçare övrət, gözlərindən qanlı yaşlar tökür. Ağlamasın, neynəsin? Gözünün ağı qarası bircə balasını əlindən almışam. Qiyamətə qədər gözü yaşlı qoymuşam. Ay! Ay pərvərdikara, bu nə halətdir pərvərdikara? Ax, məndən nə istəyirlər? Öldürəcəklər bir yolluq öldürsünlər, canım qutarsın. Ax, məndən nə istəyirsiniz? Nə istəyirsiniz məndən? Kimsiniz axı? Kimsiniz? Axı, nə istəyirsiniz məndən? Nə istəyirsiniz məndən? Axı, nə istəyirsiniz məndən? Ölüm! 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 Ay! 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 Sen kimsin? Sen kimsin? Terme! Terme! Ey! Terme diyorum sana. Terme! Gəlmə, üzümə baxa bilmirəm. Oğlum, gəlmə.
Perverdikara. Daman dertle ölürüm. Ah. Nahal yere hiç kese pisliği elememişem. Herkese yamanlık elemişemse ümumi hayrı nezerde tutmuşum. Vatan salamat kalsın fikrinde olurken canımı, gücümü bu vatana kurban vermişem. Bircə oğlumun gözlərini bu vətənə qurban eləmişəm. Pərvərdikara, özün rəhm elə bu başsız millətə. Ya Rəbbim, ya Rəbbim, son dəfə möhlət ver, canımı alma, ta ki oğlumla, oğlumla, oğlumla vidalaşım. Ay. Bağışla, oğlum. Affet. Atam dizi üstte senden tevekkül ediyor. Bağışla oğlum. Bağışla. Şah babanı bağışla oğlum. Nadir!
sana. Şah babam!